Şuşada səyyar ədliyyə xidməti təşkil olunub, bərpa quruculuq və mina təmizləmə prosesinə cəlb olunan mütəxəssislər, habelə tibb işçiləri Ədliyyə Nazirliyinin notariat hərəkətləri və vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı ilə bağlı xidmətlərindən faydalanıblar. Onlara hüquqi məsləhətlər verilib, elektron və mobil ədliyyə xidmətləri barədə məlumatlar təqdim olunub. Eyni zamanda vətəndaşları maraqlandıran digər suallar da cavablandırılıb.